Bir nəfər izləyicilərimdən mənə zəng gelib dəhşətli bir sir açdım. Mən özüm də dəhşətə gəldim. Adının çəkilməyini istəmir, amma deyir ki, mən səni izləyirəm, Elşad. Bütün Azərbaycan bilir ki, sən haqlısan. Amma nə qədər ki, qəhbə mehriban hakimiyyətdədir, prezidentin həyat yoldaşıdır, sənin işin düzəlməyəcək. Dedim, nəyə görə? Qayıtdı, and içdi ki, bəs Hacı İbrahim Nehrəmli 25-27 il bundan öncə Mehriban Əliyevanı qayırıbdı, çaldırıbdı. O vaxtı Heydər Əliyevin dönəmində, Heydər Əliyev yeni gələndə imkansız olublar. Mən Hacı İbrahim Nehrəmli maşinik Arif Paşayevə yardım edirmiş. Paket aylıq maaş pul verilmiş ona. Bir yerdə yiyərlərmiş, içərlərmiş və Mehriban da orada tez-tez bunlara qulluq eləyərmiş. Və günlərin bir günü Mehriban Əliyeva ilə Hacı İbrahim qayırışırlar. Və Hacı İbrahim Mehriban Əliyevanı qayırıb, çaldırıbdır. Ona görə də mənə and içir ki, sənin işin düzəlməyəcək. Nə qədər ki Mehriban Əliyeva var, nə qədər ki İlham Əliyev, Arif Paşayev var, imkan verməyəcəklər sənin işin düzəlməyinə. Deməli, mənim işimin düzəlməməyinin səbəbkarı İlham Əliyev sənin qəhbə arvadındır. Çünki sənin qəhbə arvadını Hacı İbrahim Nehrəmli qayırıb, çaldırıbdır. Bu arvadı qəhbə İlham Əliyev ölkəni səni kimi qandom pidaraz idarə edir. Amma siz öz qəhbəliyinizdən əl çəkməyin, Mehriban Əliyeva. Sən qəhbəliyindən əl çəkmə, yobrvun tərəfini saxla. Arif Paşayev öz qəhbəliyindən əl çəkməsin, bir yerdə Rumka yoldaşının tərəfini saxlasın. Mən də öz haqqımdan. Deyirəm ki, baş prokuror Kamran Əliyev məni qəbul eləyib, haqlı sahibdir. Qazağın icra başçısı arvadı Qəhbə Rəcab Babaşov qəbul eləyib, haqlı sahibdir. Anası Qəhbə Zakir Qaralov qəbul eləyib, haqlı sahibdir. Arvadı qızları Qəhbə Rüstəm Yusubov qəbul eləyib, haqlı sahibdir. Mənim işim niyə düzəlmir, niyə düzəlmir? Sən demə, Mehriban Qəhbə Hacı İbrahimlə tükküzləşibdir. Ona söz verib ki, darıxma, hacik, mən nə qədər vəzifədəyəm, nə qədər İlham Prezidentdir, sənə heç kimi heç nə eləyə bilməyəcək. Ona görə də 1 milyard 200 milyon dollar pul atdı, Xəzər Adaları adı altında gözün üstə qaşın var deyən yoxdur. Niyə? Çünki Mehribanın yobrudur. Mehriban Əliyeva ax saçlarıva soxum, İlham Əliyev bığlarıva soxum, qeyrətivə soxum. Siz öz qəhbəliyinizdən əl çəkməyin, mən də öz haqqımdan. Sonuna qədər gedək.